Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Masazırda əsas yoldan 30-40 metr məsafədə 2 mərtəbəli 6 otaqdan ibarət evimiz çıxıb satışa. 2 sot torpağın içərisində tikilib. Bura həyətidir. Avtomatik darvaza quraşdırılıb. Kürsülü evdir. Bura dəhlizidir. Mərtəbə arası monolit betondur. Kəmərləri atılıb. Bura sanitar qovşağıdır. Bura birinci mərtəbədə yataq otağı, iri geniş yataq otağı var. Bura qonaq otağıdır. Bura mətbəxidir. Mətbəx də iri genişdir. İkinci mərtəbədə 4 yataq otağı yerləşir. Bu uşaq üçün nəzərə tutulmuş yataq otağı. Bura ikinci mərtəbə sanitar qovşağıdır. İkinci mərtəbədə yataq otağının biri real alıq üçün qiymətləndirmə olacaq. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində əmlakçının telefon nömrəsi qeyd olunub. Həmin nömrə ilə əlaqə saxlasın. Bura isə dördüncü yataq otağı. İkinci mərtəbədə. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizim qeyd olunan nömrə ilə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni videolardan xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik.